Molla Respublikasında Türbətcam şəhərinin soyuqdan donan əhalisi valiliyin qarşısına toplaşıb. İnsanlar 3 günlük üşüyən uşaqlarımız soyuqdan öləcək, biz nə edək deyə şəhər valisinə səsləniblər. Valinin qazın olmamasına etiraz edən insanlara cavabı isə salavat verin olub. İnsanların çətin vəziyyətdə olmasına bu qədər laqeydlik və isteyza ilə yanaşan Molla rejimi voleybol üzrə Milli Yığmanın keçmiş oyuncusu Fərhad Zərifin tənqidi paylaşım etməsini cinayət hesab edərək onun həbsinə qərar verib. Fərhad Zərif Analar Gününün əslində uşaq evliliklərinə qarşı mübarizə günü kimi qeyd olunmalı olduğu haqda sosial media hesabında paylaşım edib. Rejissor Müjgan İlanluya da nizam intizam əleyhinə fəaliyyət göstərmək ittihamı ilə 10 il həbs və 74 şallaq cəzası verilib. Ölkədən çıxışına qadağa qoyulan İlanlunun şəxsi kompüteri və telefonunun da məhkəmə tərəfindən müsadirə edildiyi bildirilib.